Kız ağacı, koz ağacı, elçiliğe gelmişiz. Burada ne gezirsen ay kız, bir abur olduk. Ne ters düz oğlu? Bacı, oğlunuza bakabiliriz. Göster, göster, göster. Bilirsiniz ne düşünürüm? Ay kız, bir abur eleme bizi. Kız anası danışmaz. Oğlunuz kızımızı hardan tanıyor? Kanlık sahəsindən. Qismete bakın. Arvat, bəsdir da. Deyirəm uşaqları nişanlayaq, bir də inşallah töyləyək. Ana, sən nə deyirsən? Tutas, bu nəxçiyə doğuşdum. Aynen, bir ildən sonra da hələ töy. Deyən da, qoymazsan oynayaq. Son 30 saniyə dostlar, tıklayın, zallını tıklayın. Kız ağacı, koz ağacı, elçiliyə gəlmişik. Ay, mahnı vaxtıdır, biabır olduq. Salam, hoş gelmişsiniz. Salam, salam. Oğlunuzu görə bilərik. TikTok'da yoxdur ki. TikTok'u nə inirsiniz? Aşağıda da geyin çağırım gəl. Azad aşağı. Bilirsiniz nə düşünürəm? Sən deyən, qoy biz də danışaq da. Oğlunuz qızımızı harada görüb? TikTok'da. Qismətə baxın. Deyən da. Deyirəm uşaqları nişanlayaq. Bir həftəyə 10 günə toy edərik. Nənə nə deyir bu haqda? Tıklayın, tıklayın. Tıklayın, tıklayın. Nəvəmin toydu. Ve 2024-cü ildə gördüyünüz ailə kim bir ailə? Gedib, elçi gedib qız nə vardır? Ümumiyyətlə, müasir yanaşmada bunlar... yəni, indiki dövrdən ayaqlaşıblar və bu səhnəciyi də belə təqdim ediblər. Mənə dinamika, oyun, yəni qısa, konkret, o balaca skeçdə hər şeyi çatdırdılar uşaqlar, halal olsun. Bəli, video bəyənildi. Afon xanım. Əgər onlar indiki zəmanənin bu eybəcərliyini görürlərsə, hiss edirlərsə, bu TikTok'un nə qədər yersiz bir proqram olduğunu başa düşürlərsə və doğrudan da ki, 2 saniyənin içərisində aldım, verdim, kimdir, nəçidir, haradır, kəbin yox, sevgi yox, filan, beşmək, mən uşaqları alqışlayıram. Yəni, belə bir problemləri, belə bir dərdləri göstərmək və əlbəttə sonra bunun nəticəsini çıxartmaq bu böyük işdir. Təbrik edirəm. Afaq xanım, Afaq xanım, TikTok işlədirsiniz? Nə? TikTok işlədirsiniz? Mən nəsrimdə TikTok işlədirəm. Rafael bəy. Çox xoşuma gəldi. Yəni, bir anda keçmişə apardılar bizi. O günlərdə çox xoş təqdim eləmişdilər, çox yaxşı təqdim eləmişdilər. Eserinin vaxtını belə deyək. Və bu günlərdə hər şeyi olduğu kimi tamamilə düz qeyd elədilər. Bəyənilsin. Oyun da var idi, zamanıya uyğun video da var idi, dinamika var idi. Qısa, konkret və lakonik olaraq hər şeyi çatdırdılar. Uşaqlar bizi sevindirir. Valla, maşallah. Maşallah, maşallah. Göy çayb tümüsümü qoydu. Bir-birlərimizdən nəticə çıxardırlar. Düzdür, videoda çox yaxşı qadrlar vardı. Keçmişlə indiki dövr, əlbəttə keçmişdəki elçilik necə gözəldi, necə fərqlidir. Bu ülke elçiliklər. Mən də artıq hər şey deyildi. Əsasən də Afaq xanımın sözlərinə qoşuram ki, doğrudan da çox indiki zamanədə bu TikTok-la, bu Instagram-la ailə qurmalar dəb alıb. Ona görə keçmiş adət ənənələr görsətdilər ki, əsl elçilik qız vermək necə olmalıdır. Ona görə dəstəkləyirəm, çox yaxşı. Sizin TikTok-unuz var? Mənim TikTok-um yoxdur. Sadəcə olaraq mənim TikTok-umu işlədən adam var. Amma şəxsən mənim telefonumda nə Instagram var, nə TikTok var. Ümumiyyətlə, istifadə eləmirəm. Yaxşı. Əsas odur ki, bəyənildi Göyçay. Göyçay artıq dəfələrlə son videoları çox bəyənilir Göyçayın. Yaxşı gedirsiniz dostlar.